And ola Allah, o mənim qabağımı bir də çıxay, onun boğazını kəsərəm. Mənə də qorxu gəlsən sən, hə? Bəzi məsələləri aydınlaşdırmalıyam. Sənin köməyin lazım olacaq mənə. Hardan gəlirsən, hə? Bu evin böyüyü var. Mən nə deyirəm, o olmalıdır. Tərman əziyyətin cəbi. Əslində biz gözlədiyimizdən də ağırdı. Bir Qadın serialı bu akşam saat 21.30'da ATV'de.